Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Bakıda gül kələminin qiyməti fantastik dərəcədə ucuzlaşıb. Hitas xəbər verir ki, aprel ayında 1 kilosu 5-6 manatı satılan gül kələminin qiyməti hazırda 80 qəpik və 1 manat arasıdır. Satçılar bunun səbəbini gül kələminin Azərbaycanda yetişdirilməsi ilə izah edib. Fermer Anar Abbasov Hitaz'a açıqlamasında bildirib ki, gül kələmi Azərbaycana başqa ölkələrdən gətirilirdi. Bu səbəbdən də baha satılırdı. İş adamları ona olan tələbatı biləndən sonra əksəriyyəti Azərbaycanda yetişdirməyə qərar verib. Hazırda kilosu 80 qəpik 1 manat arasında satılır. Amma birazdan 1 kilosu 25-30 qəpik olacaq.